Sumqayıt Muğam Mərkəzində Şuşa ilinə həsr edilən Daşkənddən Qarabağa Könül Körpüsü adlı tədbir təşkil olunub. Milli Məclisin Mədəniyyət Komitəsinin dəstəyi ilə keçirilən tədbirdə Özbəkistandan gələn qonaqlar, Sumqayıt Şəhər İcra Hakimiyyətinin rəsmiləri, millət vəkilləri, idarə müəssisə və təşkilatların nümayəndələri iştirak edib. Çıxışlarda bildirilib ki, son illər ərzində Azərbaycanın Mərkəzi Asiya ölkələri, o cümlədən Özbəkistanla əlaqələri yeni inkişaf mərhələsinə qədəm qoyub. Azərbaycan-Özbəkistan münasibətləri bu gün iki ölkə liderlərinin uzaq görən siyasəti, qarşılıqlı səfərləri və mütəmadi təmasları nəticəsində artan templə inkişaf etməkdədir. Təsadüfi deyil ki, Prezident İlham Əliyev son bir il ərzində Özbəkistana 3 səfər edib. Bildirilib ki, ölkələrimiz arasında diplomatik münasibətlər 1995-ci il oktyabrın 2-sində qurulub. 1996-cı ilin avqustunda Azərbaycanın Özbəkistanda, 1998-ci ilin iyulunda isə Özbəkistanın Bakıda səfirlikləri fəaliyyətə başlayıb. İndiyədək iki ölkə arasında 154 sənəd imzalanıb. Hazırda iki ölkə arasında hər tərəfli və strateji əməkdaşlıq münasibətləri mövcuddur. Ulu öndər Heydər Əliyev hər zaman Özbək xalqına böyük sevgi ilə yanaşıb. 1970-ci ildə Azərbaycana rəhbərlik edən Heydər Əliyevlə Özbəkistanın rəhbəri Şərəf Rəşidov arasında yaranmış dostluq münasibətləri iki ölkə arasında əlaqələrin bugünkü inkişafının əsası olub. Azərbaycan və Özbəkistan xalqları arasında tarixən ənənəvi dostluq və qardaşlıq əlaqələri mövcud olub. Hazırda iki ölkə arasında münasibətlər yüksələn xətlə inkişaf edir. İqtisadi sahədə də əlaqələr inkişafdadır. Çıxışlardan sonra Özbəkistan-Azərbaycan Dostluq Cəmiyyətinin fəxri fərmanları iştirakçılara təqdim olunub. Qarşılıqlı hədiyyələr verilib. Diqqətə çatdıraq ki, Azərbaycan-Özbəkistan münasibətləri qədim tarixə malikdir. Azərbaycan və Özbək xalqlarına yaxın milli adət və ənənələr, ümumi dil qrupu, mədəniyyət və din birləşdirir. Tədbir konsert proqramı ilə davam etdirilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.